Abturiyen jurnalının 12-ci sayında qeyd edilən məlumatlara əsasən, ötən il 152 sayılı tam orta məktəbin bir abturiyenti belə ali təhsil müəssisəsinə qəbul olmayıb. Sözü gedən məktəbin direktoru Zəkay Şayev unikalı açıqlamasında məsələyə aydınlıq gətirib. Bizim məktəb əvvəl Habal Or Avner adlı özəl Yahudi məktəb olub. Ötən il Təhsil Nazirinin əmri ilə 152 nömrəli tam orta məktəbin fəaliyyəti bərpa edilib. Həmin tarixdən etibarən Habal Or Avner məktəbi 152 nömrəli tam orta məktəb kimi fəaliyyətini davam etdirir. Ötən il bizim cəmi 5 məzunumuz olub. Onlardan 3-ü ölkə daxilində, qalan 2-si isə Moskvada yerləşən ali təhsil müəssisələrində qəbul olunublar, deyə o bildirib.